Türkiyəli müğənni Doğuş xalq artisti Ağadadaş Ağayevin dava edərkən yayılan videosunu ələ salanları tənqid edib. İfaçı bu haqda sosial şəbəkədə yazıb. Ağadadaşla bağlı komik video yayanlara demək istəyirəm ki, gülmə qonşuna gələr başına deyə Doğuş bildirib. Qeyd edək ki, hadisə Binəqədi rayon ərazisində xalq artisti Ağadadaş Ağayevin yaşadığı binanın həyətində özəl klinika ilə üzbəüz yerləşən ərazidə baş verib. Xəstəlikdən əziyyət çəkən xalq artistinin halı pisləşdiyi üçün klinikadan yardım istəyib. Evinin eyvanına çıxan Ağadadaş Ağayev xəstəxananın personalına müraciətlə vəziyyətinin pisləşdiyini, təcili həkim yardımına ehtiyacının olduğunu deyib. Mühafizəçi isə onu klinikaya dəvət edib. Bu zaman Ağadadaş Ağayev əlində olan baltanı mühafizəçiyə tulluyub. Balta yerə düşəndən sonra orada işləyən xadimənin ayağına dəyib. Ağadadaş Ağayev uzun müddətdir onkoloji xəstəlikdən əziyyət çəkir.